təşkilatının prezidenti Nasir Əl-Xalaf həbs olunub. Ofsidepus az xəbər verir ki, bu barədə EGOYP məlumat yayıb. Belə ki, İsveçrə məhkəməsi 48 yaşlı qətərli iş adamını dünya çempionatının yayım hüquqlarını almaqda günahlandırır. Bildirək ki, qətərli biznesmen Bein Media şirkətinin rəhbəridir. Rusiya qoşunları mövcud hərbi texnikasının 10%-ni Ukraynada itirib. Oku24.com Ukraynaya istinadən xəbər verir ki, bu barədə CNN telekanalı Avuş kəşfiyyatının hesabatına əsasən məlumat yayıb. Kəşfiyyatın məlumatına görə Rusiya ötən həftə hərbi texnikasının 3-5%-ni itirmişdi. Avuş Müdafiə Nazirliyinin hesabatına əsasən Rusiya Ukraynada hərbi gücünün təxminən 100%-ni istifadə edir.